Salamlayıram inkubator həvəskarlarını, təsərrüfat sahiblərini. Yenə də Adil Ustanın inkubatorları, gördüyünüz kimi inkubatorlar yığılıbdır, tam avtomatik rejimdə işləyirlər. Demək 180 tutumlu inkubatordur, universal, Naxçıvana gedəcəkdir inşallah. 252 tutumlu inkubatordur, o da universaldır. Ümumiyyətlə inkubatorlarımızın hamısı universaldır. Bir dəfə bilin, Adil Ustanın inkubatorların hamısı universaldır, fərqi yoxdur. Balacadan, böyükdən mənim yığdığım inkubatorların hamısı və hamısı universaldır, bilin. 252 tutumlu inkubator Hacı Qabula gedəcəkdir inşallah. Ondan sonra 540 tutumlu inkubatorumuz var burada. Şəmkirə gedəcəkdir. Görürsünüz, hamısı bir-birindən necə deyim, say olaraq fərqlənir. Model eyni, bütün detallar eyni, hər bir şey. Bax, hədiyyələri, zadı hamısı üstündə. Bir dənə də qəşəng yeni model inkubatorumuzdur. Demək, 396 yumurtalıq inkubatordur. Universal inkubatordur. Yenə vurğulayıram və çıxışla birlikdədir. Qoşa seksiyadır. Artıq bu modelimiz bizim, belə deyək də, Azərbaycanda partlayışdır. Yəni bu model ilk olaraq Azərbaycanda mən eləmişəm, mən düzəltmişəm, mən yığmışam. Bu ideya, fikir məndədir. Axıra qədər də belə gedəcək. Kimsə bizim fikrimizi, ideyamızı əgər oğurlayacaqsa, mən bunu bir neçə ay bundan qabaq demişəm. Şəxsən bizi qəbul eləyəcək kimliklə. Adımız orada qeyd olunacaq, filan kəs, o filan kəs Adiloğlu. Ondan sonra gedəcək bizim modelimizi işləyəcək və biz bu işi tərk edəcəyik. İnkubatorumuz gördüyünüz kimi hamısı qəşəng səliqəli yığılıbdır. Qəşəng gözəl yığılıbdır. Primorskiyə gedəcəkdir. Bax, göstərirəm bunu. Bir dəfə baxın. Bu bir dənə super bir şeydir. Yəni bundan o izası yoxdur da. Yəni vur yumurtanı qardaş. İstsən qarışıq vur, istsən az-az vur. Nə bilim doldur, qarışıq az-az doldur. Yəni o formada deyirəm ki, gətir orada məsəl üçün bir 100 dənə toyuq vur. Nə bilim bir 50 dənə ördək vur. Nə bilim 20 dənə hinduşka vur. Get nə bilim 30 dənə qırqovul vur, kəhlik vur. Nə bilim nə istəyirsən vur da. Tutumuna qədər qat qarışdır, doldur ora. Hansının çıxımı başladı? Bir dənə yadında saxla ki, məsəl üçün bu sıranı vurmusan ayın 20-si, bu sıranı vurmusan məsəl üçün də sıraları qatma. Vurdun, hansında yumurta da başladı məsəl üçün çıxmağa. Çıxartdın qardaş, vurdun bura, iki kontrollerdir. Hər biri öz idarə etmə sistemi tərəfindən öz sistemini idarə eləyir. Bu kontroller buranı idarə eləyir, bu kontroller buranı idarə eləyir. Yəni sən başqa heç də eləmirsən. Ay proqram dəyişim, ay nə bilim, nə edeyim, belə söhbət yoxdur. Vuruşdur, çıxışdır. Bax, bu da bunun çıxış səbətləridir. Gördüyünüz kimi tam böyük səbətlərdəndir. Rahat şəkildə. Hələ buna 4 səbət gedir. Biz artıq qoymuşuq, bir ədəd də artıq qoymuşuq 5 dənə ki, bir dən böyük yumurta. Deyək ki, qaz yumurtası zat vursa, qaz yumurtalar biraz böyük olduğuna görə qoy tam yerləşdir, artıq olsun. Artıqlaması ilə vursun, rahat. Qəşəng səliqəli şəkildə yığılıbdır, gözəl. Bax, yenə göstərirəm burada əlaqə nömrəmizi. Azərbaycanın 1 nömrəli inkubator ustası Adil Usta. Belə. Bu da 180-lıqdır, həmçinin tam avtomatik rejimdə işləyir. Mexaniki heç nə yoxdur. Bir dəfə bilin. Bir dəfə bilin. Qəşəng səliqəli şəkildə yığılıblar. Bizi hamı tanıyır və bilir. Əlavə varımız da çoxdur orada. Yenə varımızdır, yığılır. Demək, 5000-liyimiz var inşallah. 5000-lik inkubatoru hardasa bir 10 gün bundan qabaq, 15 gün bundan qabaq vermişdim, göndərmişdim. Onun isə çıxış aparatını dünənləri biz apardıq. Ustanovka elədik. Nəvayda ustanovka elədik. Hacı Qabulda. Hacı Qabulun Nəvayisində ustanovka elədik. Deməli, inşallah Allahın köməkliyi ilə onu da paylaşmışam. Sosial şəbəkələrdə paylaşmışam, girib baxa bilərsiniz. Əlavə bir dənə 5000-liyimiz var, bir dənə 2500-lük çıxış aparatımız var. Bir dənə bax eyni bu inkubatordan varımızdır. O da yığılacaq indi bir həftə 10 gün o da inşallah çəkilişini eləyəcəm, baxarsınız. Biz bir inkubatoru bir dəfə çəkirik. Bizdə eynidir, fərqi yoxdur. Bax bu bir dəfə çəkdi də gündə mən bunu götürüm tək-tək çəkiliş eləyim bu pozada, o pozada bunu çəkim, sonra bunu çəkə bilərdim. Bax, məsəl üçün bu 2 video, bu 3 video, bu 4 video. Mənə ehtiyac deyil. Mənə tanıyanlar tanıyır, bilənlər bilir. Biz artıq Azərbaycanda möhrümüzü, peçatımızı vurmuşuq inkubator sahəsində. Demək, görürsüz, qəşəng səliqəli şəkildə yığılıbdır. Yenə deyirəm 540 tutumlu, 396 tutumlu universal qoşa seksiya, 180 tutumlu inkubator və 252 tutumlu inkubator. Kimə inkubatora aid nə lazım olsa, detal satışı, inkubatorun bütün detallarının satışı. Hər bir şey, yəni konkret olaraq bizdədir. İnkubator sahəsində bir dəfə bilin ki, bax inkubatoru belə dirçəldən Azərbaycanda Adil Usta olubdur. Vsyo. Bu peçatdır, möhürdür, bu unudulmaz olaraq qalacaqdır. Yəni bu vsyo, belədir. Belə də gedəcək. Bunu hamı bilir. Kimə də inkubator lazım olsa əlaqə saxlasın. Bizim gördüyümüz iş konkret olaraq Yedinkadır. Vsyo. Düzdür, hamı malını tərifləyir, mən də tərifləyirəm. Hamı da tərifləyir. Heç kim də malını pisləməyəcək, amma bizim mal, bizim yığdığımız detallar, bax ən keyfiyyətli material, ən dözümlü material, ən orijinal detallar, hər bir şey, orijinal latoklar, orijinal çıxış səbəbi, hər bir şey заводской. Heç nə yoxdur, подделка heç nə yoxdur. Подделка heç nə yoxdur. Bizim yığdığımız mallar göz qabağındadır. Kimə də lazım olsa əlaqə saxlasın. Bax yenə göstərirəm əlaqə nömrəmizi. Əlaqə saxlayın. İki nömrəmiz var. İki nömrəmizin ikisində də WhatsApp aktivdir. Sosial şəbəkələrdə də yaza bilər. Direktə yazıl. Bax xahiş edirəm deyirəm. Direktə yazırsınız, vaxt yoxdur. Bir dəfə bilin. Vallahi də, billahi də vaxt yoxdur. Yəni fikirləşərsiniz tək bu iş deyil. Yəni bizdə tək bu iş deyil. Bilin ki, yəni vaxt olmur. Laqonda işlədirik, səs olur, küy olur, eşitmirik. Yəni yazdınız, zəng vurdunuz, biraz səbirli olun. Dalınca biz yığacağıq. Səbir. Bir də onu göstərin burada, baxın. Bunlar heç biri kalibrovka olunmayıb. İndi inşallah kalibrovka olunacaq. Hamısı nizamlanacaq, çiçək kimi veriləcək. Bax 25.8 70% nəmişlik hal-hazırda içində göstərir. Tenlər sönülüdür. Yəni sıfır baş işləmir. Tenləri söndürmüşəm. Tutum olaraq baxın 540-lıqdır. 26.3 25.8 orada göstərir. 26.3 heç bir dərəcə aralığında fərq yoxdur. 69 o da 70-dir. Baxın. 26.1 71. 26.9 70. 26.8 68. Bax görürsüz bir dənə 1 2 3 4 5 dənə burada kontrollər işləyir. 5 dənəsində və bəzisinin için həcmi başqadır, kubu başqadır, bəzində başqadır. Görürsüz 252-lik var, 180-lıq var, 540-lıq var, 300. Bunlar hamısı bir-birindən razmer olaraq, model olaraq dəyişikdir. Və içindəki olan gedən охлаждение da fərqlidir. Amma beyinləri görürsüz, bir dərəcə fərqləri yoxdur. Çotku. Biz alanda sifariş veririk. Ən gözəlini, ən yaxşısını biz deyirik. Konkret olaraq все равно zavodda sıfırlanır gəlir və özümüz burada yenidən həmin o bir dərəcəni də sıfırlayırıq, tam şəkildə veririk müştəriyə. Vsyo. 540 yeni modelimiz, qoşa seksiya, 180-lıq, 252-lik. Biri birindən gözəl. Kimə lazım olsa əlaqə saxlasın. Rahat şəkildə bax yığaq, verək, gedin gözəl, qəşəng nəticələr alın. Allah hər kəsin malına bərəkət versin. Allah hər kəsin ruzusunu yetirsin. Bu da Adil Ustanın bax qızıl əllərin yığdığı gözəl inkubatorlar. Bundan o üzəsi yoxdur. Gedin rahat bax qardaş yumurtanızı vurun, bez problem. İşinizi görün. Sağ olun.